Bakıda 14 yaşlı yeniyetmənin başına daş piltəsi düşüb. Yeniyavaz.com APA'ya istinadla xəbər verir ki, hadisə Səbail rayonu Badamdar qəsəbəsi Rafiq İskəndərov küçəsində qeydə alınıb. Axşam saatlarında 5 mərtəbəli yaşayış binasından daş piltəsi qoparaq həmin binada yaşayan 2004-cü il təvəllüdlü Şabanov Əli Mahiroğlunun üzərinə düşüb. Ağır kəlləbeyin travması alan Əli komaya düşüb. Respublika Neyrocərrahiyyə Xəstəxanasından verilən məlumata görə yeniyetmənin vəziyyəti son dərəcə ağırdır.